İşğaldan azad edilən bütün regionlarda olduğu kimi Azərişıq Açıq Səhmdar Cəmiyyəti Ağdamında elektrik təsərrüfatının yenilənməsi işlərini sürətlə davam etdirir. Ağdamda keyfiyyətli, dayanıqlı və etibarlı elektrik enerji təchizatı üçün müasir standartlara uyğun yeni elektrik şəbəkəsi qurulur. Azərişıqdan verilən məlumata görə Ağdam şəhərində tikinti quraşdırma işləri aparan təşkilatların və strateji obyektlərin enerji ilə təmin olunması üçün xüsusi şəbəkələr yaradılıb. 2 yarım stansiya inşa edilib və gələcəkdə bu yarım stansiyalar vasitəsilə Ağdam şəhər mərkəzinin işıqlandırılması nəzərdə tutulub. Məlumata görə hazırda rəqəmsal idarəetmə mərkəzi və təlim tədris kompleksinin tikintisi davam edir. Yenidən qurulan Kəngərli, Xıdırlı və Sarıcalı kəndlərində isə yeni dayaqlar basdırılıb. Özünü daşıyan izolyasiyalı naqillər çəkilib. İşlərə cəlb edilən əməkdaşların əksəriyyəti elə Ağdam sakinləridir. Gələcəkdə Güllücə, Baş, Qərvənd və Salahlı Kəngərli kəndlərində də yeni xətlərin çəkilişi nəzərdə tutulub. Ümumilikdə Ağdam şəhəri və kəndlərin kabelləşdirilməsi şəhər salma planına əsasən aparılır. Qeyd edək ki, Azərişıq Açıq Səhmdar Cəmiyyəti ölkənin bütün regionlarında paralel şəkildə yenidən qurma işlərini davam etdirir. Məqsəd vətəndaşların dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin olunması, elektrik enerjisi itkilərinin minimuma endirilməsidir.